Astara və Lirik dağlarının məhsulu olan təbii bal min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. Eydər bəy, təvazökarlıqdan uzaq da olsa, mən bir şeyi dəyərli Media Türk izləyicilərinin diqqətinə çatdırıram. O, bilirsiniz, sevən-sevməmək məsələsi bilməlidirlər ki, bizim təhsil aldığımız ixtisas SSRİ dönəmində yeganə ali hərbi məktəb olub ki, bütün ixtisaslar üzrə, bütün sahələr üzrə bizi hazırlayıblar. Biz hərbi, siyasi, jurnalistikanı bitirmişik. Hərbi, siyasi, jurnalistikanı. Bəziləri tankçı, bəziləri komanda məktəbini bitirib, bəziləri rabitə məktəbini bitirib. Bilirsiniz necədir? İnsanların oxumaq həvəsi yoxdur, Heydər bəy. Bəs sizi də, məni də deyirlər. Ha, bu niyə? Bu, güya hərbi ekspertidir. Bu elə bilir ki, mən oxumuşam ki, ancaq tankı necə irəli sürmək olar və yaxud da ki, piyadaların döyüş maşını və ya digər. Bilirsiniz? Azərbaycandan cəmi 10-ca nəfər mütəxəssis o SSRİ dönəmində o məktəbi bitirib. Onlardan da biri mənəm. Söhbət ondan gedir ki, mən bütün məsələlərdən haliyam. Mədəniyyətdən danışsınız, mən mədəniyyətdən bu dəqiqə sizə istənilən məsələni danışaram. İqtisadiyyatdan, siyasətdən, hərbidən. Mən demirəm, mən hər şeyi bilirəm. Ən azından mən gündəli efir qarşısına, jurnalistlər qarşısına çıxan adam kimi hər şeydən məlumatlı olmalıyam. Eyni zamanda təkcə media üzərindən deyil. Mən diplomatlarla görüşürəm. Mən deputatlarla görüşürəm. Mən siyasilərlə görüşürəm. Mən adi belə deyək də müəllimlərlə, pedagoglarla görüşürəm. Hərbi mütəxəssislərlə görüşürəm. Bəzi hər gündə mənə sel kimi məlumatlar gəlir. Yəni harda hansı hadisə oldu, nə hadisə oldu, kimin günahı ucubatından 44 günlük savaşda uğurumuz nə idi? Uğursuzluğumuz nə idi, bizim antiterror tədbirlərində nə və hamısından. Ona görə bilirsiniz, bəzən mən məsələlərə münasibət bildirəndə o dar düşüncəli insanlar deyir ki, bu axı bu ekspertdir, bu hardan bu tutaq ki, mədəniyyətdən bilə bilər, məhkəmələrdən bilə bilər və yaxud da ki, regiondan bilər. Qardaş, mən əgər efir qarşısına çıxıramsa, çoxsaylı, dəyərli Media Türk tamaşaçıları qarşısına, indi sizdən dərhalısı olan bir başqa kanala və ya dünən, ya sabah, mən məsuliyyət daşıyıram. Mən ağzımdan çıxan sözə görə cavabdehliyi daşıyıram. Bəziləri deyir ki, asandır da, Heydər bəyin özəyi danışırlar. Allah göstərməsin, bir ehtiyatsız söz dövlətlərarası münasibətlərə çox xələl gətirə bilər. Bəzən məni qınıyırlar ki, siz Rusiya ilə dünənləri rəsmilərin biri ilə görüşdə edər və mən dedim ki, Rusiya rəsmilərinin ixtiyarı yoxdur Azərbaycan dövlətini aşağılamaq və yaxud da ki, bizə yuxarıdan aşağı baxmağa. Biz onlara bir qonşu dövlət kimi hörmətlə yanaşırıq. Məni istəyənin deyir, quluyam, istəməyənin deyir, ağasıyam. Başa düşürsün. Ona görə, yəni bütün məsələlərə münasibət bildiririk və bildirməliyik. Bəs nədən ötürüdür? Bizim bu efirlər elə ondan ötürü deyir ki, özür istəyirəm, Simonyanların bir yerinə baxaq, Kardashianın nə bilim filan yerinə diqqət yetirək. Qardaş, biz mariflənməliyik. Bizi qarşıdakı dönəmlərdə çox böyük çətinliklər gözləyir. Bunu dövlət başçısı da deyir, bunu Heydər bəy də deyir, Səidə xanım da deyir, digər dostlarımız da deyir. Biz bunu hər zaman demişik və bugün də deyirik. Müharibə hələ bitməyib. Müharibə qarşıdadır. Nə mənada müharibə? Biz elə eləməliyik ki, o aktiv fazaya keçməsin. Bugün Azərbaycana qarşı dəhşətli dərəcədə informasiya müharibəsi aparırlar ki, Azərbaycan orada qoşun yığır, Azərbaycan silah alır, sursat alır. Əlbəttə ki, almalıyıq. Ən bahalı dünya komandaları, baxın, o günlərdə Qarabağın Bayer Leverkusen arasında keçirilən görüşdə bizim Qarabağımız çoxlarının, hətta o Bayer Leverkusen'in bəzi oyuncuları deyirdilər ki, heç Qarabağı tanıma. Amma bizim Qarabağımız Qurban Qurbanovun rəhbərliyi altında gedib Almaniyada möcüzə yaratdı. Yəni gücü çatdığı qədər müqavimət göstərdi. Subut elədi ki, belə bir komanda da var. Subut elədi ki, belə bir ölkənin təmsilçisidir. Ona görə də biz müharibəni udmuşuq. Biz döyüşü udmamışıq. Biz müharibəni Ermənistan və ona havadarlıq eləyən Rusiya, Fransa, Amerika,
Yunanistan, ne bileyim, görünen ve görünmeyen kuvvelere galip gelmiş. Astara ve Lirik dağlarının məhsulu olan təbii bal, min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur.